Moskva və Kollektiv Təhlükəsizlik Müqaviləsi təşkilatının regionda vəziyyətin gərginləşməsi zamanı Ermənistanə kömək etməməsi ilə bağlı bəyanatlar yalandır. Bunu Rusiya xarici işlər nazirliyinin sözçüsü Mariya Zaharova yerli mediaya müsahibəsində deyib. O bildirib ki, İrvan Qarabağla bağlı qərarlarını NATO-nun təsiri altında verib. Rəsmi İrvan bu qərarı Qərblə məsləhətləşmələrdən sonra açıqlayıb. Bu arada Mariya Zaharova Fransa lideri Emmanuel Macronun Ukraynanı silahlandırması mövzusuna da toxunub. Bildirib ki, Macron Rusiya ilə antiterrorizm əməkdaşlığını gücləndirmək niyyətində olduğunu dəfələrlə bəyan etməsinə baxmayaraq, Kiyevi yeni terror aktları törətmək on vasitələrlə təmin etməkdə davam edir. Əgər bir şəxs deyirsə ki, terrorla mübarizə aparmaq lazımdır, necə ola bilər ki, sabah bu şəxs Kiyevə hərbi yardım göndərməsini elan edir, deyə nazirliyin sözçüsü vurğulayıb. Zaharova onu da əlavə edib ki, Makron yarım gündən bir fikrini dəyişir. Buna görə də onun nə dediyini yaxın çevrəsində kimsə anlaya bilmir.